Almaniyadır. Arvad uşağı götürmüşəm, gəlmişəm kurorta. Resortdayam özüm üçün. Qardaşımız 2000 avroya yaxın xərc eləyib bir həftəlik dincəlməkdən ötürü. Hələ boş bir dənə baba belənçisinə bir dənə. Hələ baba belə bir dənə domik də məndə də. Baba belə bir dənə domik tutmaqdan ötürü qardaşımız 2000 avroya yaxın yer düzəl. Tropical Island, bu bilirsiniz dünya reytinqi neçənci yerdə? Dünyanın ən böyük akvaparkı və resortu. Kurortdur. Bizim Pre-Sovetski Soyuzun Yessentuki Kislovodski. Məsələ onda deyil. Məsələ bilirsiniz necədir? Bir dənə yüngülvari salam göndərmək istəyirəm. O TikTokda dəstəkçi şotuna, onun bunun şotuna arvad saxlayan dümbələklər var. Sonra gəlib kişi-kişi söhbətlər edirlər. Ha, buna baxın. Bu qəpiyinə qədər mənim əziyyətimin səsidir ya. Qəpiyinə qədər. Kiminsə boyunduruğu altında sınmadan, kiməsə yaltaqlıq eləmədən, kiməsə oğraşlıq eləmədən, 2x, 5x, 2x, 5x demədən kişi kimi həyat yaşayıb, kişi kimi qazanıb, kişi kimi gətirib süfrənin üstünə qoyub ailəsinin qabağında mərd kişi kimi duranlardır. Dəstəkçi şotuna arvad saxlayan kişilər. Gecə necə yatdınız? Əla. Sən təbrik edirəm. Çox möhtəşəm zərbə idi. Çox möhtəşəm idi. السلام عليكم، السلام على الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين. السلام عليكم يا علم دار الحسين، يا أبا الفضل عباس. السلام عليكم يا سيدة زينب، يا ابن رسول الله، يا الله.